Belarus şirkətlərinin Qarabağda bərpa prosesinə qoşulması Azərbaycan üçün yeni imkanlar aça bilər. Kənd təsərrüfatı, maşınqayırma sahəsində xüsusi təcrübəyə malik olan Belarusun Azərbaycanla əməkdaşlığı onlar üçün də müəyyən dividendlər qazandıra bilər. Bunu millət vəkili, Azərbaycan-Belarus parlamentlərarası əlaqələr üzrə işçi qrupunun üzvü Naqif Həmzəyev Reala açıqlamasında bildirdi. Belarus şirkətlərinin də Qarabağa qayıdış, Qarabağın yenidən qurulması işində iştirak etməsi bizi ancaq sevindirə bilər və Möhtərəm Cənab Prezidentimiz İlham Əliyevin də dəvəti ilə Belarus şirkətləri bu prosesdə yaxından iştirak edəcəklər. Və biz unutmamalıyıq ki, Belarusiya dövləti ilə Azərbaycan arasında kənd təsərrüfatı sahəsində, sənaye sahəsində və digər sahələrdə çox yaxşı əlaqələr var və Azərbaycanla Belarus arasındakı iqtisadi münasibətlər və dövriyyə günü-gündən artır. Belarusla Azərbaycan arasında diplomatik əməkdaşlığın əsası 1993-cü il iyunun 11-də qoyulub. Hər iki ölkə SSSR-nin tərkibində müvafiq respublika olub. Sovet İttifaqı dağıldıqdan və post-sovet məkanında müstəqil dövlətlər yarandıqdan sonra bu münasibətlər daha da inkişaf etməyə başlayıb. 2000-ci ildə Belarusla parlamentlər arası əlaqələr qurulub. Rəsmi Minsk və Bakı arasında dialoqun qurulması istiqamətində sıx münasibətlər isə 2001-ci ildə formalaşıb. 2004-cü ildə hökumət nümayəndələrinin qarşılıqlı görüşü reallaşıb. Həmin dövrlərdən ticari-iqtisadi əməkdaşlıq üzrə Azərbaycan-Belarus hökumətlərarası komissiya yaradılıb. 2006-cı ildə Belarus-Azərbaycan münasibətlərində mühüm hadisə baş verib. Minsk və Bakıda diplomatik missiyalar fəaliyyətə başlayıb. Bununla da hər iki ölkənin humanitar, iqtisadi, siyasi sahələrdə qarşılıqlı səmərəli maraqları öz təsdiqini tapıb. Bundan sonra ölkələr arasında rəsmi və işgüzar səfərlər də intensivləşib. Siyasət, iqtisadiyyat, vətəndaşların hüquqlarının və maraqlarının qorunması, səhiyyə, humanitar və elmi-texniki əməkdaşlıq sahəsində 100-dən çox beynəlxalq müqavilə imzalanıb. Belarusla Azərbaycan arasında iqtisadi əməkdaşlıq ən yüksək formadadır. Rəsmi Minskdən ölkəmizə neft-kimya, maşınqayırma və kənd təsərrüfatı məhsulları ixal edilir. Bugün Azərbaycanda Belarus traktorları, yük maşınları, kommunal və kənd təsərrüfatı texnikası, optik cihazlar, liftlər və digər avadanlıqlar yığılır. 2007-ci ildən etibarən isə Gəncə Avtomobil Zavodunda 6000-dən çox Belarus traktoru və onun bazasında xüsusi texnika, həmçinin 3000-dən çox MAZ avtomobili yığılıb. Belarusun xüsusən də istehsal elədiyi texnikaların, maşınların, kənd təsərrüfatı maşınlarını uzun müddətdə Azərbaycan kəndlisi, fermeri istifadə edir. Bu istiqamətdə ölkələrin həm maraqlarının üst-üstə düşməsi, ölkələrin dünyada baş verə biləcək hadisələrdə risklərə qiymətləndirmələrinin oxşar olması imkan verir ki, iqtisadi əməkdaşlıqlar genişləndirilsin, müxtəlif məhsul istehsallarının, texnika istehsallarının birgə təşkili imkanı yaransın. Belarusiya maşınqayırmada təcrübəyə malik ölkədir, Sovet dövründən, SSR dövründən Belarus bu istiqamətdə ixtisaslaşıb. Azərbaycanın da daxili bazarı mövcuddur, maliyyə resursları mövcuddur. Ən əsası da qeyri-neft sektorunu inkişaf etdirmək marağı strateji prioritet kimi bütün proqramlarımızda öz əksini tapıb. Azərbaycan Ticarət Evi Made in Azərbaycan brendinin Belarus bazarında daha çox tanıdılması, Azərbaycan məhsullarının ixracı və Belarusda satışı bu sahədə əlaqələrimizin sıx olmasından xəbər verir. Bütün bunlar Azərbaycan-Belarus münasibətlərinin qarşılıqlı dostluq və tərəfdaşlıq prinsipləri əsasında qurulduğunu, uğurlu inkişaf etdiyini göstərir. Dövlət başçılarının qarşılıqlı rəsmi səfərləri, ölkə rəhbərlərinin şəxsi dostluq münasibətləri isə əlaqələrin genişlənməsinə xüsusi təkan verir.